Milli Məclisin deputatları öz vəzifələri nöqtələrindən nə qədər gələ bilirlər? Ümumiyyətlə, əsl deputat necə olmalıdır? Paytaxt sakinlərindən soruşduq. Deputatınızı tanıyırsınızmı və yaxud da deputatınızdan razısınızmı? Maraqlı fikirlər səsləndirilib, izləyək. Deputat bütün insanların qayığına qalmalıdır. Hansı ərazidə o hansı rayona deputat seçilibsə, o rayonun bütün əhalisiylə təmasda olmalıdır. Onların fikrini öyrənməlidir. Avazlıq işləri görməlidir. Hansı harada nə çatmışsa onu düzəltməlidir. Klub tikilməlidir, klub tikməyə kömək eləməlidir. Yol çəkilməlidir, yolu çəkməlidir. Su çəkilməlidir, suyu çəkməlidir. Ümumiyyətlə, bu insanlar yerinə qalmalıdır. Hamının fikrini bilməlidir. Kimin nə çatmamazdırsa ora kömək əl uzatmalıdır. Onda bunu biz deputat etmişik ki, bütün insanların fikrin, rəyin yerini, tapdığın yerinə yetişdir. O dərəcə demirə ki, müəyyən qədər. Gücə çatdığı işləri görsün. Həmin rayonda avarlıq işlərini əsas görsün. Bax, bizi bu maraqlandırır. İnsanların qayğısına qalsın. Sizcə əsl deputat necə olmalıdır? Hə, əsl deputat... Necə olmalıdır? Hə, də savadlı adam olmalıdır. Yəni, bir şey danışırsa, yəni başı ağlı kəsməlidir də onun, yəni o mətləbdən, yəni belə bir insan olmalıdır. Xalq üçün etməlidir? Xidmət etməlidir. İşi odur da, deputat nə üçündür? Yəni, birinci növbədə, belə deyədir, deputat nəcür olmalıdır? Başqa ölkələrin təcrübəsini, məsələn, belə deyək, bizdə bir problem varsa, onu bilməlidir ki, məsələn, tutaq ki, başqa ölkələrdə nəcürdür? Ondan hamısından, yəni, xəbərdar olmalıdır, elə bir insan olmalıdır. Yoxsa... Siz öz deputatınızı tanıyırsınız mı? Mənim deputatım həyat yoldaşımdır. Siz deputatınızdan razısınız mı? Mən deputatımdan razıyam, bəli. Razı olmam. Siz də əsr deputat necə olmalıdır? Məncə birinci deputat xalqını fikirləşməlidir. Ən çox, biraz elə deputatlar var ki, özdən çox ağırzad aparırlar, xalqla maraqlanmırlar. Xalqın arasına düşüb, xalqın vəziyyəti maraqlanmalıdırlar, məncə. Xalqı üçün deputat nə etməlidir? Xalqı üçün xalqı kim olmalıdır? Xalqı onları ən çox gedib maraqlanmalıdır ki, xalqı nə çox istəyir, nəyin dəyişməyi istəyir. Bəzi şeylər var, xalqı çox sıxır, onları aradan qaldırmalıdır birinci. Söz deputatınızı tanıyırsınız mı? Mən deputatdan heç maraqlanmamışam. Və verməlidir də. Çünki millət seçir deputatı ona görə ki, dərdi səri olanda öz deputatına desin. Məsələn, saylanda mən tanıram, əlaqa çıxan deputatlar olub. O deputatlar ki, hələ xalq öz sözünü deməmiş, ona kömək eləyiblər. Ən çox sevdiyim deputatlar biri Arif Həmzadədir. O bugün saylanda da, Neftçalada çox böyük işlər görüb. Və sizi bir daha alqışlayıram. Deputat belə olmalıdır. Deputat, özür istəyirəm. Deməlidir deputat kimsə ki, mən vəziyyətim belədir. Əlbəttə deputat ev tikməlidir, bina tikməlidir, körpü salmalıdır. Lakin hakimiyyətin qarşısında öz seçicilərin məsələsini qoyur ki, bütün rayonlarda bu problemlər var. Və o kimi elə dəstək durur o işlərə. Bütün Azərbaycanda yetərincə deputat var. Əksəriyyəti Qəndirə Paşaya başda olmaqla Bəqdədim, Arif Həmzadə kimi kişilər var və onlar istəyir ki, Azərbaycan, müstəqil Azərbaycanımızda deputatlar öz deputatı hüquqlarını bilsinlər və xalqa arxada dursunlar. Bir daha sizin kanala təşəkkürümüzü bildiririk və görə ki, bu mühüm məsələdir bu, bugün qoymuş ortalığa. Tək ki, bütün deputatlarımız hamısı xalqa xidmət eləsin. Deputatın mən qabuluna girmək istəsəm, girə bilməyəcəyiz. İndi adicə zavodun direktorun qabuluna da girmək olmur. Amma əvvəllər elə döyürdü. Bilmirəm, bax belə. Sağ olun. Millət vəkili də millətlərin yanında olmalıdır. Məncə, millətin fikirləri necədir, bunları öyrənməli. Bu Milli Məclisdə buna əsasən də o fikirləri irəli sürməli, onları qərar qəbul etməlilər ümumiyyətlə. Məncə belə olmalıdır. Ancaq burada deputatlarımız heç birindən elə şey görməmiş. Aha. Bəs deputat seçiciləri üçün, xalq üçün nə etməlidir? Seçicilər üçün çalışmalıdır.
Milletin vəkili milletin hüquqlarını qorumalıdır. Onlara qarşı misal üçün işsizlik yazdısa işsizlik barəsində nəsə bir şey çıxartmalılar. Ümumiyyətcə də belə